Hər vaxtınız xeyir olsun. Ayrıb 24-ün efirində gündəmin növbəti buraxılışına baxırsınız. Bugün məktəb və universitetlərdə yeni tədris mövsümünün başlaması ilə bağlı bütün suallara cavab tapıldı. Təhsil Naziri Emin Əmrullayev keçirilən briefingdə söylədi ki, sentyabrın 22-sində ibtidai siniflərdə, 29-unda isə orta yuxarı siniflərdə əyani təhsilə start veriləcək. Ayın 29-undan eyni zamanda kollec, ali və digər təhsil müəssisələri də açılacaq. O ki, qaldı dərslərin nisbətən gec başlamasına, nazir bunu da əsaslandırdı ki, insanlar daha çox peyvəndənəcək və yoluxma halları azalacaq. İstənilən halda bunlar ehtimallardır. İnanırıq ki, özünü doğruldacaq bu proqnozlar. Qonağımız, deməli, təhsil texnoloqu, filologiya üzrə fəlsəfə doktoru Şəmin Sadıqla məhz bu mövzu ətrafında söhbət aparacağıq. Şəmir bəy, studiyamıza xoş gəlmisiniz. Xoş gördük. Bir ümumi fikrinizi alardıq briefinglə bağlı. Necə qiymətləndirmək olar? Bütün suallar cavablandırıldı mı? Yoxsa müəyyən məqamlar qaldı ki, hələ cavablar yoxdur? Mən də ənənəvi təhsil sevdalarını təbrik edirəm. Axı ki, yəni bir son olaraq gec də olsa, ümumiyyətlə təhsillə bağlı bir qərarımız oldu və mən düşünürəm, cənab nazirin ümumiyyətlə səmimiyyəti və jurnalistlərə açıq olması, bütün sualların səsləndirilib cavablandırılması kimi bir mənzərə ilə şahid olmuş olduq. Sözsüz ki, yəqin yazılı şəkildə də bu yayılacaq və məktəblərə təlimat da veriləcək. Düzdür, burada məktəblərin 15 yox 22-sindən başlaması qərarı verildi və bunu düzdür, təhsil cəmiyyəti çoxdan gözləyirdi. Çünki qarşıda bizi bundan sonra artısa təqribə 15 günlük vaxt qalır. Burada valideynlərin tərəddüdü var idi, kitab, dəftər, qələm, çanta. Hazırlıq olacaq, yoxsa olmayacaq. Amma istənilən halda həmişə bu biraz belə şey olur. Yəni onlayn da olsa, ənənəvi də olsa məktəb olur və olacaqdır. O baxımdan onlar da vacib idi. Hə, bir balaca qərar 22-si verildi, qarşıda 15 günlük bir zaman kəsiyi var. Burada məktəbli formalardır, məktəb tədris vəsaitləridir. Yəni, mən də bir atı olaraq hələ də heç bir şey almamışdım. Görəsən, nə olacaq, nə baş verəcək. Amma yəni, qərarı alqışlayıram və 22-si ümid edirəm ki, sağ-salamat ənənəvi başlayacaq və bir də bu onlayn məsələsində dönməyəcək. 22-si ənənəvi başlayır, bu aydın məsələdir. Hə. Amma bəzən, məsələn, bu günləri bir çox Facebook statusları gördük ki, insanlar sual verirlər. Bəs 15-i necə olacaq? 15-i axı Azərbaycanda bilik günü hesab edilir. Düşünürlər ki, görəsən 15-indən distant təhsil başlayır 22-sinə kimi, yoxsa ümumiyyətlə 15-indən 22-sinə kimi də tədris prosesi nəzərdə tutulur? Deməli, çıxışdan və briefingdən mənim gəldiyim qənaət budur ki, Təhsil Nazirliyinin verdiyi ifadə olur ki, təhsil 34 həftəlik belə deyək, təhsil müddəti, yəni 9 aylıq 34 həftəlik təhsil müddəti bir həftə gec başlayır. Bu bir həftə gec başlamaq o deməkdir ki, proqramların da biraz ya sürüşdürülməsi və ya da sıxışdırılması prosesi davam edəcək. Bəlkə, nə bilim, ilin sonunda bir həftə o tərəf atıla bilər. Amma 15-i bilik günüdür və bu ya ənənəvi ya onlayn açılma ilə bağlı bir fikir söylənilmədi. Sadəcə özəl məktəblərin gələn həftədən və ya da bu həftədən kimsə dərsə başlaya bilər və öz daxili qərarları ilə, təhsil qərarı ilə dedi. Yəni, ümumilikdə demək ki, biz bilik gününü 15 yox, 22-si qeyd eləyəcəyik. Çıxan nəticə budur mənim gördüyüm çıxışdan. Çünki bir həftə gec başlayacaq ifadəsi verildi və əgər deyilsəydi ki, 15-i onlayna başlayırıq, 22-si ənənəviyə başlayırıq, hə, onu da bilərdi. Və hətta cənab nazirin mövqeyi də bəlli idi ki, biz bir həftə ona görə yubadırıq ki, bugün açıb sabah qapatmayaq və elə bunu axıra qədər ənənəvi aparaq. Yəni, bu baxımdan, bu məntiqi ilə 22-sindən başlamasını tövsiyə elədilər. Düzdür, bağçalar icra hakimiyyətlərinə tabidir, amma mən bu sualı ümumi vermək istəyərdim, bir fikriniz varmı deyə. Məktəbə qədər hazırlıq, bir də bağçalarla bağlı bir söz deyilmədi. Əgər mən qaçırmış deyiləmsə, həmin mən də axtardım, səhv eləmişəm, sual da verilmədi, o mövzuya toxunulmadı da. Amma deməli, birinci sinif və dördüncü sinif ibtidai təhsil deyəndə bizdə hal-hazırki təhsil pillələrinə görə o 6 yaşlılar məktəbə qədər hazırlıq, yəni məktəb hazırlıq prosesində deməli, o məktəbin tərkib hissəsindədir. Və bu deməkdir ki, məktəbə aid olan o 6 yaşlılar
İbtidailerle birlikte 22'si başlayacak. Hazırlığa gidecek. Hazırlığa gidecekler. Çünkü her mektep artık o hazırlığını müəyyənləşdirmiş olur. Ama bahçelerle bağlı yani sual da verilmedi ve sual verilse de meyilleceği Cənab Nazirin burada cevabı tam kesin olabilmezdi. Niye? Çünkü bahçeler icra hükümetlerinin tabiçiliğindedir. Ve bu da onu gösterir ki, bahçeler eğer operativ qərarcılığın her hansı bir kararı olmasa, keçən iki qaydalar necə idisə, çünki ondan sonra kapanma olmadı da, məktəb bağlandı və biz həmin prosesi getmiş oluruq. Bu da deməkdir ki, bağçalar fəaliyyətində başlaya bilər, davam eləməlidir. Çünki yox deyilməyibsə bununla bağlı, çünki bağçalar həm də az yaşlı uşaqlardılar və həmişə də o düşünülür ki, aşağı yaşlı uşaqlarda bu yoluxma halları çox azdır. Nəzərə alıq ki, hazırda da tədris davam eləyir də bağçalarda. Məyyən kurslarda, məktəbə qədər hazırlıq kurslarıdır, bağçalardadır, artıq yəni yay müddətində də bu davam eləyib. Onunla bağlı toxunulmadı. İcra hükümetlerinin nəzdində olduğuna göre yəqin ki nazir ora müdaxilə, yəni fikir söyləmədi. Mənəcər bağçalar ilə işini davam edəcək, çünki həm də bağça yaşlı uşaqlar bir növdə valideynlərin iş prosesi var. Onlar bağçaya ona görə uşaqları qoyur, həm də özlərinin iş prinsipləri pozulmasın deyə. Məncə bağçalar davam eləyir və eləyəcək də əgər hər hansı bir sərt qərar yəni bundan sonra verilməsə. Gəlin belə danışaq. Sizin bir proqnozunuzu eşidək. Məktəblər, ali məktəblər eyni zamanda kollecilər açılır və biz 10-15 gündən sonra və ya bir ay olsun həmin müddətdən sonra yenidən bağlanmanı görməmək üçün hansı formada işimizi qurmalıyıq? Əslində briefingdə bu istiqamətdə bir sual verildi. Düşünürəm ki, həmkarımız o formada sualı səsləndirmək istəyirdi. Sadəcə bir anlaşılmazlıq oldu. O belə bir sual səsləndirmək niyyətində idi ki, deyə düşünürəm. Məktəblər açılıb 10-15 gündən sonra bağlanmayacaq ki. Birinci, onu yəqin ki, hamımız da bilirik. Əgər məktəbə bir həftə qalmış deyir ki, məktəb açılacaq, 10 gün qalmış deyir ki, məktəb açılacaq. Bu deməkdir ki, yəni günlük, həftəlik, aylıq qərarlar verilir. Bu yəni əvvəldən planlaşdırılsın ki, oktyabrda bağlanacaq, yoxsa açılacaq. Bunu yəni belə başa düşürəm ki, deyə biləcək gücdə deyilik. Amma mənim tövsiyəm, mənim düşüncəm təhsil eksperti olaraq, mütəxəssis olaraq bu sahədə ən azından dünyada gedən prosesləri, ən pandemiyanın ən şiddətli, ən həyəcanlı vaxtlarında belə nə bilim Avropanın bir çox ölkələri məktəblərini bağlamadı. Sinifdə problem oldu, dayandırdılar və yaxud da keçdilər. Artıq insanlar bu virusla yaşamağı öyrənmişik və bunu 2 il yarımından qabaq kimi belə həyəcanla qarşılamayacağıq. Yəni məktəb oldu olmadı, onsuz da bu virus belə baxıram ki var. Və düşünün ki son bu 3-4 ay müddətində restoranlar açıqdır, ticarət mərkəzləri açıqdır. Nə bilim, insanlar bir-birinin evinə normal gedib gəlir, sərt qaydalar olmadığına görə, yəni o proses necə davam edirsə, məktəblər açılsa da həmin proses davam edəcək. Hə, ola bilər dediyim kimi, evdən biri virus gətirsin və yaxud da nə bilim, bir-birinə yoluxdursun. Bununla da bağlı keçən il məktəblərə bizə də göndərilmişdi Təhsil Nazirliyi tərəfindən. Məktəbdə pandemiya qaydalarına riayət eləmək üçün müəyyən tədbirlər görülür, istər dezinfeksiya edici məhlullar, istər izolyasiya otaqları var, həkimin xüsusi olaraq belə deyək də xüsusi rejimdə işləməsi prosesləri var və bir də bir alışma prosesləri var. İstər-istəməz indi kənd məktəblərini deyən mərəm, şəhər məktəblərində və xüsusən də özəl məktəblərdə əgər tutaq ki, müəllim virusa yoluxub, onun evdən sinifə təhsil dərs vermək kimi artıq onlayn dərs prosesinə alışdıq da bir növ. O baxımdan düşünürəm ki, yəni elə bir ciddi şərait yaranmayacaq. Yaransa da bugün Təhsil Nazirliyinin münasibətindən istəyirəm ki, yəni tez tələsik, yəni keçən kimi açaq bağlayaq, açaq bağlayaq düşüncəsində olmamalıyıq. Yəni biraz səbirli yanaşmaq ilə prosesi idarə eləmək olar. Yoxsa elə tez ol, bu qalxdı 5000-ə bağlayaq, düşdü 3000-ə açaq. Burada yəni ümumiyyətlə məktəb sistemi pozulur. Cədvəl var orada, müəllim var, məktəb var, valideyn var. Yəni onu idarə eləmək doğrudan çox çətin məsələdir və keçən illər göstərildi ki, yəni bütün şagirdlər, valideynlər də övladını oxumasını istəyir. Məktəb yoxdur, bina bağlı idi. Əslində məktəb var idi. Məktəb evlərdədir. Bütün müəllimlər evlərində məcbur şəkildə, hətta valideynin tələbi ilə uşaq hazırlaşdırırdı. O baxımdan məncə elə məktəb sistemini pis yaxşı idarə edib və vəziyyətə nəzarət eləməklə prosesi idarə eləmək olar. Siz təhsil sisteminin içindəsiniz. Mən əslində soruşmaq istəyirdim ki, məktəblərimiz tam hazırdılarmı? Şagirdləri qarşılamağa, tələbələri qarşılamağa, tələbələr təbii ki, universitetlər qarşılayır bu baxımdan.
Valla istənilən halda belədir da. Universitetlər artıq biraz ənənəni itiriblər. Bilmirəm universitetlərin vəziyyəti necə olacaq. Çünki məktəblər keçəni bir neçə dəfə açıldı, bağlandı, müəyyən təlimatlar, tapşırıqlar verildi. Universitetlərin işi bir balaca həm asan da olacaq, həm də çətin olacaq. Çünki onlar artıq yetkinlik yaşına çatmış uşaqlardılar, tələbələrdilər, gənclərdilər. Onları idarə eləmək də çox rahatdır. Burada biraz aşağı yaşlı uşaqları idarə eləmək də çətinlik olur. Məktəblər belə deyək, keçən ilki qaydaları əmindir, bəllidir, bilirlər nəyini eləmək lazımdır, necə hazırlaşmaq lazımdır. Bu ildə, yəqin ki, bugünkü briefingdən sonra sabahdan məktəblərə bir təlimat da gedəcək, hansı formatda dərsə hazırlaşsınlar, siniflər neçə nəfərlik, ənənəvi deyilirsə, daha artıq orada əvvəlki kimi o hibrid format var idi, 10 nəfər gəlsin, 15 nəfər sabah gəlsin, bu variant da yoxdur. İndi qalır orada məktəbin rəhbərliyinin inisiyativinə. Mələb rəhbərliyi bu mövzuda həssas olacaqsa və komandası da onun yanında olacaqsa və valideynlər də məktəbə kömək eləyəcəksə, əlbəttə bu idarə eləmək olar. Yəni, valideynlərin məktəbə tez-tez girməsi, məktəbin içində müdaxilə eləməsi prosesini saxlamaq lazımdır ki, maksimum qoruyaq ki, bu təhsili doğrudan çox şey itirdi. Kimin ki, hansı valideynin COVID pasportu var, onlar məktəbə daxil ola biləcəklər, amma kimdə ki, yoxdur, onlar məktəbin qapısından içəri girə bilməyəcəklər. Mən başqa bir məsələyə də istəyərdim aydınlıq gətirək. Ötən il demək olar ki, dərs olmadı. Tələbələr, şagirdlər belə danışaqda yadırqıyıblar biraz. Onlar üçün bu il növbəti tədris mövsümü çətin olmayacaqmı? Olacaqsa hansı məqamlarda yaranacaq bu çətinliklər və nazirlik və ya məktəblər bunun bu çətinliyin öhdəsindən necə gəlməlidirlər? Çətinlik əlbəttə olacaq. Çünki uşaqların ən azından partada oturmaq vərdişindən uzaqlaşıblar. Yəni, indiyə qədər evində, divanda, kresloda, yerdə, uzanıb dərsi dinləyən uşaqlar birdən-birə yenə gələcək partiya, yenə bir ciddi rejim. Bu doğrudan bir sıxıntı yaradacaq. Burada artıq mən düşünürəm ki, bu müddət ərzində məktəblər müəllimlərinə çox ciddi təlimlər keçməlidirlər. Hətta burada məktəbin təlim-tərbiyə işləri üzrə direktor müavini, psixoloq, təşkilatçı, uşaq birliyi rəhbərləri, yəni çox ciddi şəkildə işlənməlidir ki, uşaqların həm psixoloji, belə deyək, bir asosiallıq yaranıb, öz-özünə çəkilən, ünsiyyət problemləri yaranıb, rəftar problemləri yaranıb, hətta düşünün, mən məsələn ondan da narahatam ki, bunlar sosial şəbəkədə, arxada özləri ilə danışa-danışa daha sərbəst, səmimi bir ortamda yaşayıblar. İndi birdən-birə sinifə gələcəklər və o çətinlikləri yaşayacaq. Amma uşaq elə bir varlıqdır ki, o mariflənir və öyrənir. Və öyrənməyə həmişə açıq olan bir obyektdir. Bu baxımdan müəllim və məktəb əməkdaşlıq eləyəcəksə birlikdə qarşısını almış olacaq. Amma mən gözləyirəm, yəqin təhsil nazirliyi bundan bağlı ya təhsil institutu müəyyən tədbirlər həyata keçirəcək. Yəni, xüsusi proqramların tətbiq olunmasına ehtiyacı var mı? Onu demək istəyirəm ki, yəni, bu proqramlar necə tətbiq edilməlidir? Hökmən. Çünki müəllimlərin özləri də bir növ, belə deyək də, yadırqayıblar. Yadırqayıb, dedim, yəni uzaqlaşıblar prosesdə. Vərdişlərdən uzaqlaşıblar. Bu vərdişi 3 nəfərlik, 2 nəfərlik qruplarda aparıblar. İndi birdən-birə gələcəksən 30 nəfərlik, 25 nəfərlik, 40 nəfərlik sinifə və sən idarə etməndə çətinlik yaşanacaq. Bu müddətdə hökmən, yəni dediyim kimi, bu təhsil institutunun yəqin ki, bir proyekt olar və yaxud da yəqin təhsil nazirliyi bundan bağlı planlar qurur. Məsələn, biz məktəb olaraq özümüz onu, müəllimlərimiz artıq təlimlərə başlamışıq. Yəni, uşaqla yanaşmaya yeni yanaşmaları sərc eləməlidir. Özəl məktəb. Özəl məktəb olaraq. Hansı təcrübəni tətbiq edirsiniz? Məsələn, mənim özümə də maraqlıdır. Hə, bizim məsələn, təcrübə deyəndə xüsusi təcrübə hazırda faktiki deyək ki, belə bir icad elədiyimiz təcrübə yoxdur. Amma müəllim şagird davranış qaydaları, psixoloji yanaşmalar və o belə deyək də psixoloqların hətta bir nəfər xaricdən dəvət eləmişik, hal-hazırki durumda şagirdin psixoloji vəziyyətinə görə müəllimin rəftarında çıxacaq problemlər nə ola bilər? Məsələn, ayın 10-unda olan təlimimizdə birinci sorumuz müəllimlərə budur ki, yəni sinifdə hansı problemlər gözlənilir? Yəni, hansı müəllim sinifə girəndə hansı problemi gözləyəcək? Əvvəlki problemlər fərqli idi və yaxud da sinifin problemi ümumiyyətlə həmişə var. Bir də var ki, pandemiyan gətirdiyi problemlər, o rahatlıq, uşaq bir də görəcəksən ki, elə sinifdə yatıb və yaxud da, nə bilim, uzanıb və yaxud da qəfil yersiz bir sual verəcək və yaxud da, nə bilim, onlayn dərsin təqlidini eləmiş olacaq. Burada artıq müəllimlərin o prosesə doğru düzgün yanaşması, bir də fərdi yanaşma çox vacibdir. Yəni, xüsusi uşaqlar olacaqsa onları ilə onu məktəbə qayıtdırmaq, sosiallaşdırmaq, telefonla məktəbə gələn uşaqlar çoxlu olacaq və çoxlu ciddi problem burada yaşanacaq ki, çünki artıq hamı ona vərdiş eləyib, tapşırığı al, tapşırığı ver və bir növ birdən-birə bunu uzaqlaşdırmaq məktəb üçün çətin olacaq. Onunla da bağlı yəqin ki, hər məktəbin öz belə qaydası var, məktəbə telefon gətirilməsi qadağaları var. Bu baxımdan biz o təlimlərdə müəllimlərimizə dedim ki, fərdi yanaşma pandemiyadan çıxmış
təhsilin hansı problemler ola bilər. Bu mövzuda həm müzakirələr aparıq, həm də belə deyək, çıxacaq problemlər, ağla gələ bilər, hansı problemlər olur və burada biz hansı vəziyyətdən necə çıxaq. Bunların hamısı məktəblər üçün vacibdir. Bu komanda işidir, bu qrup işidir. Müzakirələr olmayan da o çıxmır ortalığa. Yoxsa belə deyəsən ki, nə olacaq şimdi? Sinif həmin sinifdir, həmin uşaqdır. Amma artıq o deyil. Valideyn də artıq fərqli yanaşması var bu prosesdə. Məncə təlimlərə, psixoloji təlimlərə, fərdi yanaşma ilə bağlı təlimlərə, belə deyə, sosiallıq ilə bağlı təlimlərə, hətta dərnək və klubların fəaliyyətini məktəblər burada biraz zənginləşdirsə, mənim məsələm deyil ki, sansı məktəblərdəki dərnək və klublar aktivləşdirilməlidir ki, uşaqlar arasında sosiallıq yaransın. Yəni, normal riyaziyyat dərsində sosiallıq yaratmaq olmur. Amma məktəb şagirdlərinin bir klub ətrafında, bir nəyə ətrafında birləşdirməklə onlar arasındakı ünsiyyət, davranış münasibətlərini formalaşdırmaq daha asandır ki, bu da əylənərək öyrənmənin ən yaxşı metodlarından biridir. Ali təhsil müəssisələrindən də biraz danışaq. Tələbələrin sayı ilə bağlı müəyyən məhdudiyyətlər olacaq. Belə başa düşdük ki, mühazirələrdə təxminən 50-60 tələbənin iştirakı mümkün olacaq və ali təhsil sistemində üzbəüz təhsilə keçiddə böyük auditoriyalarda mühazirələrin əleyhinəyik. Bu da tələbələr üçün yeni bir formadır, deyə bilərik. Bilirsiniz, qarışıqlıq yaranacaq. Universitetlərdə doğrudan ciddi problem yaranacaq. Etiraf eləyək ki, bizim universitetlərin infrastrukturu, məkanı, sinifləri, auditoriyaları o qədər də belə yəni şagird sayından artıq deyil ki, indi 100 nəfərlik patoplar olurdu. Məsələn, biz heç vaxt 100 nəfər olmamışıq. Biz həmişə 50 nəfər olmuşuq. Yəni bizim filologiya fakültəsində. Amma yəqin ki, müəyyən universitetlər var ki, orada 100, 120, 80 nəfərlik qruplar olur. Mühazirələrdə onu bölmək universitetin işidir. Burada nə olur? Biraz proqram sıxışdırılacaq. Yəni, əgər 100 nəfərlik qrup 2 dəfəyə ayrılırsa, deməli, eyni müəllim 2 dəfə dərs keçirir. Həm də vaxt qısalacaq, yəqin ki. Ya vaxtı qısalacaq, ya belə deyək, müəllimin yəni, tədris proqramını qısaldacaq. Çünki, məsələn, 90 dəqiqəlik dərsi 40 dəqiqəlik eləyə bilərlər, 45 dəqiqəlik eləyə bilərlər. O artıq universitetlərimizin, belə deyək, məncə hal-hazır ki, bu infrastruktur durumuna görə dəyişəcək. Amma bir müddətdən sonra mən əminəm ki, yəni ondan da qaçılacaq. Çünki keçən il biz 15 nəfərə, 10 nəfərə məktəbləri bölürdük. 50 nəfər ilə 100 nəfərin bir yerdə olması mənə görə, bilmirəm, mənim pandemiyə yanaşmam biraz fərqlidir. Yəni 50 nəfər gəlirsə, burada 80-100 nəfərin də böyük problemi ola bilməz. Yəni 5 nəfər də gələndə bir-birinə yoluxa bilər. Bir nəfər ilə 100 nəfərin hamısına belə bulaşdırmır ki, bu yəni bir yoluxmanı da hələ tuta bilmirlər ki, nə ilə maska ilə keçir, yoxsa maskasız keçir. Mən deyərdim ki, orada qadağalar olmasın. Yəni 80-100 nəfərlik qruplar, patoplar az dərslər olur, onu idarə eləsinlər. Amma yəqin ki, universitetlər bundan bağlı bir uyğun planlama aparacaqlar ki, vəziyyətdən çıxsınlar. Universitetlərdə peyvənd olunmayan tələbələrin tədris prosesində iştirak etməsi ilə bağlı müzakirələr davam edir. Söz-söhbətlər, şayələr var idi sosial mediada. Amma bugün yenə də tam aydınlıq gətirilmədi məsələyə. Müzakirə hələ ki davam edir. Necə olum, bu prosesin necə tənzimlənməsinin tərəfdarısız? Virusun yayılmaması üçün doğrudan da mı tələbələr mütləq şəkildə peyvəndlənib tədrisdə iştirak edə bilərlər? Yoxsa burada da könüllülük prinsipinə əməl olunmalıdır? Qaydalara görə 18 yaşından yuxarı hər kəs peyvəndlənməlidir. Bu deməkdir ki, yəni tələbələrimizin məncə bir 70% minimum peyvənd siyasına düşən, o qanuna düşən tələbələr. Çünki ikinci, burada məcbur da edə bilməzlər. Yox, 18-dən yuxarı məcbur idi. Yəni, hamımız peyvəndləndirik. Yəni, 18-dən yuxarı. İstənilən halda könüllüdür. Aynı peyvənd onsuz da könüllüdür, amma da məcburi könüllüdür, belə deyək. 18-dən yuxarılar peyvəndlənmə prosesinə bu da cəlb olunublar. Qalır orada birinci və ikinci kurslar. Hətta orada yaş səviyyəsindən var da 17 yaşlı, 16 yaşlı tələbələr. Hətta ikinci kurslarında bir 50%-dən yuxarısı 18-i keçib və peyvəndə tövsiyə olunub. Siz demişkən, könüllü tövsiyə olunub. Qalır indi o birinci kurslar ki, birinci kurslar başlayır. Biraz bugünkü deyəsən, mən də oxudum bir xəbərlərin birində ki, hər iki valideynin müraciəti ilə və yaxud da valideynlərdən birinin müraciəti ilə 16-17 yaşlı tələbələr peyvəndlənə bilərlər. Belə bir təşkil mi var, yoxsa qərar mı? Orada da valideyn məsuliyyət daşıyır da. Hə, o valideyn deyir ki, valideynin icazəsi olmalıdır. İcazəsi olmalıdır. Məsələn, mənim oğlum 17 yaşı, 18 yaşı təzə tamam olacaq. Hələ tamam olmayıb. Biz ona peyvənd vurdura bilmədik. Xaricdə oxuyub. Məsələn, artıq dərslər başlayıb onlarda.
Hə, getdi, 18 yaşdan olandan sonra orada indi necə vuracaqlar, necə olacaq o tərəfə. Məncə, ümumiyyətlə, peyvənd məsələsində mən könüllü yanaşmağın tərəfdarıyam. Baxın, bu da hal-hazırda deyilsinizsə biləm, gəlin bunu da bir, elə bir işıqlandıraq da bu fürsəti, tək təhsilin problemi deyil. Bu yaxınlarda bir müəllimimiz yaxınlaşıb ki, bəs mən peyvənd vurdura bilmirəm, mən də işdən çıxıram. Deyirəm ki, niyə çıxırsan? Ki, mən peyvənd vurdura bilmirəm. Deyirəm ki, niyə vurdura bilmirsən? Dedim, mənim allergiyam var. Mən gedirəm, peyvənd vuran həkim mənə deyir ki, sənin allergiyan var, vurdursan, ölərsən, plan, problemlər var. Amma mən o sənədi almaqda xəstəxanadan yəni, ciddi əziyyət çəkirəm. O sənədləşmə prosesi də çətindir, o xəstəliklə bağlı. Analiz ver, ora ged, indi ona həkim, nazir də toxundu mövzuya. İndi bu adam özü-özünün xəstəliyinə bələddir. Sənəd prosesi də vaxt uzanır və o peyvənd ilə bağlı vurulsun, vurulmamasın. Ümumiyyətlə, düzdür, başa düşürəm, peyvənd istər dövlətimiz, istər üst, hamısı insanı qorumaq üçün deyirlər. İndi biz, yəni məsələn, dünən Fransada olan hadisə ki, peyvəndlənmək istəmir və açıq-açıqdır deyib, peyvəndlənmək istəmirəm və mola girmək istəyir və problem çıxmış olur. Amma bizdə hələ də durub kimsə ki, yox, mən peyvənd istəmirəm, rəsmi şəkildə deyə bilmir. Yəni tələb qoyulub ki, olunmalıdır. Məncə bu könüllülük prinsipinə olunmalıdır. Peyvənd də birinci insan özün qorunmalıdır. Kimsə heç vaxt sübut edə bilməz ki, peyvənd vuran adam yoluxdurmur. Peyvənd vuran adam yol şey daşıyıcı olan mütəxəssislər də deyirlər ki, sən peyvənd vurdurmusansa belə yoluxa bilərsən. Hələ yoluxmaqdan da daşıyıcısan. Bunun belə bir səbəbi göstərilir ki, daha yüngül formada keçirdin. Özü üçün də, amma daşıyıcılıq üçün peyvəndin dəxli yoxdur. Yəni mən mikrobu əlimdə bu artıq mütəxəssislərin biləcəyi bir şeydir. Bir şeydir. Yəni o mübahisəli məsələ olduğuna görə biz də buna bir qərar verə bilmirik. İndi tələbələr deyir, orada artıq deməli ki, valideyn məsələsi çıxıb ora razılıq olsun. Universitetlər ondan bağlı yəqin ki, operativ qərargahın verəcəyi tələb ilə eləyəcək. Amma məncə o yaşlı uşaqlar üçün bir könüllülük prinsipi olmalıdır. Proqramımızın son bölümünə daxil olduq. Təxminən 1-2 dəqiqə vaxtımız var. Təhsil krediti ilə bağlı danışaq. Çünki bununla da bağlı fikirlər səsləndirildi. Tələbələr bu il təhsil, tələbə krediti ala biləcəklər. Tələbələrin qeydiyyatı bitdikdən sonra Təhsil Nazirliyi bu prosesə start verəcək. Ötən təcrübədən yola çıxsaq, nə problemlər var idi ki, bir tövsiyə xarakterli fikir bildirəsiz, həmin problemlər aradan qalxsın? Vallahi açığı mən deyim ki, sən başladı da bizdə təhsil krediti. Ondan bağlı nə ciddi bir problem eşitmişəm, yəni indiyə qədər. Yəni ala bilməmişik, yoxsa müraciət eləməmişik. Bir də yəqin ki, pandemiyanın gətirdiyi problemlərdən dolayı bu məsələ biraz belə unudulan ikinci plana oldu. Düşdü. İkinci plana düşdü. Yəni cəmaat elə məktəbə gedim, getməyim davasını aparır, qalıb qalmama problemi yaşayır. Məncə o problemləri biz bu il daha yaxşı görəcəyik. Yəni bu ildə, çünki üz-üzə təhsil, hətta valideynlər var ki, məsələn, universitetlərin ödənişini ödəmir. Ödəyə bilmir. Deyir, mən onlayn gedirəm, yəni ödəniş ödəyə bilmirəm. Amma təhsil krediti istənilən halda ölkəmiz adına, gənclik adına çox böyük, belə deyək, stimul verici bir hadisədir. Və ümid edirəm ki, düzgün rəyət olunur. Amma açığı mənim indiyə qədər hər hansı bir belə bu mövzu ilə bağlı ciddi bir problem eşitməmişəm. Yəni mən müraciət elədim, ala bilmədim və ya da vermədilər. Çox sağ olun Şəmil bəy. Bu arada Təhsil Naziri Emin Əmrullayev bir paylaşım eləyib. Nazir paylaşımında ali, orta ixtisas və peşə təhsili müəssisələrində tədrisin 29 sentyabrdan etibarən əyani olaraq bəzi istisnalar olmaqla bu da qeyd edilib, həyata keçiriləcəyini xatırladıb. Tədris olunmayan dərs saatları il ərzində tətil günləri hesabına bərpa ediləcək. Tədris ilinin əyani formada davamlılığını təmin eləmək üçün şəxsi gigiyena və təmizliyə riayət eləmək, özünə və ətrafındakılara qarşı diqqətli davranmaq vacibdir. Sonda bununla bağlı bir fikriniz var mı bu paylaşımla bağlı? Elə əslində bayaq dedik bizdəki sürüşdürmə və sıxışdırılma məsələsi cənab nazir daha yaxşı variantını təsdiq edir. Yəni o konkret nə deməkdir? Tətil günlərində çatmayan 15 günlük artıq 2 həftəlik tədrisi biz keçmirik axı. O 2 həftəlik tədris proqramına aid olan mövzular tətil günlərində, tətil günlərini tədris dərs günü kimi salmaq ilə elə bir tətil olmayacaq, əvəzində dərs olacaq. Təklif, yəni əgər oxuduğunuz kimidirsə, nazirin təklifi olur. Nazir özü yazıb. Amma burada mən tövsiyə edirdim, bəzi proqramlar sıxışdırmaq da ola bilər. 8 saatlıq dərsi 6 saata,
misal üçün proqramda 5 saatlığı 4 saatə endirməklə yəni onu idarə eləmək mümkündür. Şəmir bəy, çox sağ olun, minnətdarıq sizə studiyamıza gəldiyinizə görə. Belə gündən bitir. Bugün biz yeni tədris sezonu ilə, mövsümü ilə bağlı danışdıq. Təhsil Nazirinin briefing oldu. Həmin briefingdə deyilənlər əsasında Şəmir bəylə söhbət apardıq. Yeri gəlmişkən qonağımız təhsil texnoloqu, filologiya üzrə fəlsəfə doktoru Şəmir Sadıq idi. Özünüzdə müğayyət olun. Yenidən görüşərik. Hələlik.